arkadaşlar bak. Bugün eğer bu adamlar eğer düzdürse, düzenin bir aleminde traktörsü getirip oraya yeri sürtünmenin ne mənası var? Eğer bu adamlar öz kanununu iş görürlerse bile bunu necə edeyim? Ceyir saat bak, karanlığın qiyamatını bak. İnsanlar memurlar, keçmiş memurlar da olsa bile bizi bu günlerim incidirlər. Biri şahsen qazilərdən bilinmem. Yarım əsrlik bize aid olan bir obyekti iki nənə milyoner çıxıb bizi alır. Ki həmin milyonerin evində 6-7 nəfər ol, bir əsgərlikdə olmuyor. Bizim ailədə şahsen 13 uşaqdır, 10 oğlandı, bunun hər bir əsgərlikdə olur. Əsgərlikdə olmayan adam bugün bana deyir ki, çıx buradan ben buranı gelsin ya. Biz harada dikdikəyə, biz uşaqlarımızı nə cür saxlayaq? Bundan sonra nə fəhləlik canımız var, nə yaşamalı. Yoxdur. Biz istəyir ki, aile başkanından bunu görsün. Biz sıra hakimiyyəti deyil, bu polis rəisi deyil. İnsanlar yığılsanın boğazına. Belə olmur, yaşama olmur. İcra bahçısı qaziləri qəbul eləmir. Qaziləri Allah'ın salamına verir. Hava qəbuluna gəlmişik, heç vaxt bizi qəbul eləmir. Qəbul eləyən uşaqlara da söz verir, yerinə yetirir. Bir insanla görüşmək üçün bir gün, iki gün, üç gün, dört gün, beş gün, 8 aydır mən adamla görüşəm belə. Bir nənə çıxardı ora deyir, qazilərin bir numayında var. Göz onun qəbuluna, oradan getsin deyir, qədəş, get bırak, icra başı. Yoxdur, olanda da bir nənə xanım çıxardı qabağıza deyir, söhbət edir. Mən bundan da söhbət edirim. Bu qadındır, mən buna nə deyir? Heç nə demək lazım deyil, istifa deyib göndərmək lazımdır bunu burada, istifa. Ancaq, başqa yolu yoxdur. Bizim de bu çıkışımızın heç biri, bak gelecekler. Qabağımıza məhkəmə ilə danışırlar. İndi birazdan gelecekler. Təxribatçı kimi hər anı bir yana dartacaklar. Qohumunda işleyen adamı onu incidəcək hamını. Heç olmasa gecə gəlmiş ki görə görüşürüz. Amma halbuki baxın. Çəkilişimiz də sübut eləyir. Allah da şahiddir ki heç bir təxribatımız yoxdur. Hamı yığılışıb bura. Nə tər ki müharibəyə tərəddüd eləmədən. Yığılışdılar, hamı getdi, qardaş, heç kim tərəddüd eləmədən getdi, canını qoydu. Bu günlərdə bura hamı öz balası üçün, ailəsi üçün 3-5 addım yer götürmək istəyir. Bunların da hamısı dəstəkçidir, hamısı da problemi olan qardaşlardır. İşte orasıdır ki, bu indi götürülən yer, bu qazilərin, bu özümüz üçün toplanmaq üçün bir yüngül var, bir yer idi. Yani bu toplantı ölümümüzün dərdimizə sərmək. 3 nəfər oradan seçicə özünə bir günahlıydı. Nədir yerdir ki, sən yani bu boyda bir eləqanda sən 4 sot torpağa mühtatsan. İmenini gəri elə qazi hamı yer yer, yer var, gecə maşın ışığına yer sata bilirlər. Nə bilim oradan metr eləyə bilirlər gecə ilə. Ha bu boyda bir eləqanda deyib bir sot torpağı yoxdur. Bəhanə də odur ki, cua bəhanə də eləyəcəklər ki. Torpağı bunlar azad edir. Cua talpa hamı birdən zəbt eləyib məğarib. Elə bir şey də yoxdur. 3-4 nəfər özünə yer götürüb, o da bax belə, o da belə başımıza problemlər açırlar. Heç bir şey. Biz də gənə təxribatçı deyilik, dövlətimizin, ali başkomandanımızın arxasındayıq. Beyləqan rayon icra hakimiyyətinin qarşısında toplanmışıq. Qardaş, bizim ali başkomandanımızın bizə... Ali başkomandanımızın bizə ən azından bir saatdır burdayıq polis olanda. Həmin yerə gedirik. Polisi də çəkir. Şarda da gedirik. Torpaq əkir. 100 hektar torpaq əkir. O torpaqla heç kimə heç nə eləmirlər. Yo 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 yo. Onlar olar. O torpaq almayanlar evini. Telefonlarınızı çıxardım hamı. Əsəriyə getmənlər olar. Yəni ali başkomandanımız və sözlüyündə də deyib ki